Valideynlərinin birindən məhrum edilmiş, 487 dinc Xocalı sakini ağır yaralanmış və 1275 nəfər girov götürülmüşdür. Girov götürülənlərdən 150 nəfərin taleyi indiyə dək məlum deyil. Azərbaycanlılara qarşı erməni şabinist dairələrinin 19-cu 20-ci əsrlərdə mərhələ-mərhələ həyata keçirdiyi etnik təmizləmə siyasətinin tərkib hissəsi olan Xocalı soyqırımı haqqında həqiqətlər dünya ictimaiyyətinə, xarici ölkələrin parlamentlərinə çatdırılmalı, Azərbaycan xalqının və ümumən insanlığın əleyhinə yönəldilmiş bu son dərəcə ağır hərbi cinayət beynəlxalq miqyasda öz hüquqi siyasi qiymətini almalıdır. Məktəbimizin fəxri, dünyaya öz şeirləri ilə səs salan yazar, etibarlı Xocalı soyqırımı həsr etdiyi şeiri 5-5 sinif şagirdi söyləyəcəkdir. Qara bir səhvədir tariximizdə, bu vəhşilik soyqırım Xocalımızda. Düşmən səndə nə görübdür, nə istəyib, bir yandırıb əl çəkməyib inadında, dönə-dönə məhv eləyib alıqlarda. Vəhşilərin Qarabağı sevgisinin yolu üstə əncəliydi Xocalı, satqınların dağlara sevgisinin. Yolları bağlı, qurbanıydı Xocalı. Səsinə səs, harayına hay olmadı. Bağlı qalan yollarına yol olmadı. Xocalı dövlətindən, Xocalıya dövlətindən hay olmadı. Xocalının bu dərdinə tay olmadı. Mühasirəm ay Xocalı 4 ay çəkdi. Mütəllibov taleyindən qələm çəkdi. Körbəsinə, qocasına rəhm etmədən silahlılar Xocalıya hücum çəkdi. Səhər saat 5 olmamış, alovlara o qalandı. Bu dəhşətli soyqırımda minlərlə can şəhid qaldı. Bircə gündə yer üzündə Xocalı belə silindi. Tarixlərdə, yaddaşlarda Xocalı belə silindi. Qara
Ana, muğamı çaldıqca qardaşlarım siz gəldi Xocalının həmin anları sanki bir lent kimi gözüm önünə yaralı qəlbimi gəl yaralama körpələr ağlayır ahnalı çəkir görəsən günahı nə idi onların o günahsızların qanını tökmək vəhşilərə məxsus bir işdir ancaq gözlənib gizlənib zaman sürür dəyişib dünyanın iş amalı deyəsən yetişir qiyamət günü və dəhsiz küləklər əsir Xocalı neçə gün cananın məsum çoxalı sinəsi ateşə və dəf düşürdü Bakıya çatanda arayın sənin sandım ki mənimlə dərə çoxalı nələr çəkir səmada yerdə Xocalı qan qalmayacaq yerdə Xocalı nələr çəkir nələr görməyib başın o tutdu o gecə torpağın daşın dul qalmış gəlinlərin gözün yaşın de necə silim necə qurudum Xocalı din durulə gözümdə gülələnir yaş yadıma düşdükcə o gün o savaş qız ana itirdi qardaş qardaşı mən necə kiriyim son Xocalı doymadı vəhşilər bununla belə soydular onların dabanlarından ananın gözünün qabağındaca körpəni izəyə getirdi onlar soyumadı qəddar düşmənin qəlbi başını kəsdilər qarət etdilər igid oğulların mərd oğulların günahsız qanını tökdülər onlar uyuyan xəstəri yuxudan ayırır qəlbimdə alışan həsrəti soyur qayıt sən yerdən özünə qayıt bu sevinç soy bəsim olsun Xocalı illər keçsə belə çıxmaz yadımdan qəlbimdə iz açıb həmin o anlar muğamın səsini eşidəndə mən yenə də kövrəlib şeir yazacaq İndi isə şagirdlərimiz sizlər üçün Xocalının başına gətirilən o dəhşətli hadisədən kiçik bir səhnə hazırlayacaq Yok benim babam.
ola bilməz. Sənə necə qıydılar? Əlimdən nə gəlir? Ağlamaq gəlir. Mənim körpə balam, mənim can balam. Yaranın üstünü bağlamaq gəlir. Mənim əziz balam, mənim can balam. Sən yoxsan sənin üçün bu dünyada yox. Mənim körpə balam, mənim can balam. Bu dünya qurtarır, o dünyaya bax. Mənim əziz balam, mənim can balam. Nə dərdə ağıya baxdı, nə qıza qarıya baxdı, nə göyə tanrıya baxdı, nə körpəyə baxdı, o vəhşilər. Dur, dur gedək, yoxsa bizi də öldürərlər. Qocanın bu dəhşətli faciəsini görən qızlar fəryad edirlər. Duz bastılar yarama, Layla, qocalım Layla. Salamat baş mı qaldı, gözümdə yaş mı qaldı, Layla, xocalım Layla. Dərdim kimi acı yox, ama xocalım Layla. Bu yerdə bağ olar, salxımaq olar, belə dərd olar, anasızsaq olar. İnsanlara qıymadan güllə ateşinə tutdular. Yaşlı, cavan demədən yanar oda atdılar. Neçə şəhidlər verdik, xocalım, ay xocalım. Yuh deyib ağlama, gözünə baxma. Orada nə yuh qalır, nə ocaq daşır. Orada düşmənləri, döşdükləri qal. Orada nalələr var, orada göz yaşır. Layla, xocalım Layla. Kədər düşdü payına, səndən çəkin yayına. Qan Layla, şanın ətəy qan, balı qan, pətəy qan, düşmənin kötəy qan. Layla, xocalım Layla. Bitər qəmim olaydı, bitən bənim olaydı. Vətən mənim olaydı, Layla, xocalım Layla. İstəməz yad adam, əridən od adam. Bala yandıran kimi, yandırmaz od adam. Könlüm dəhtən yaralı, qəlbim səndən aralı. Qəlbim düşməndən dağlı, xocalım, ay xocalım. Bu yurt deyəndə niyə alırsan? Ora uçmaq üçün qanatlanırsan, ora torpağındır, ahı dumandır, yurt deyib ağlama, anam amandır. Xocalı arxadan atılan güldə, Xocalı xalqımın faciəsi, Xocalı günahsız soydaşlarımın qisas çağırışı, fəryad səsidir. Günəş necə yanırsan, necə oğlanırsan, yer niyə dolanırsan, dayanır, sükutla dur. Yerdə qalsan, belə qal, əl üzrən dünyada. Məğrurdur Azərbaycan, cəzasız qalmayacaq. Törədən cinayəti, dəhşətlər dəhşətidir. Xocalı müsir.
qüvvəti. Gürt otan olur ağlayanların, hansı sarayların, xanimanların, al intiqamını axan qanların. Ağlama yurt deyil, mərdlər anası, sıyır qılıncımı, dərdlər anası. Sənin üçün döyüşməyə hazırım, vətən torpağını qaytarmağa hazırım, düşmənə hər cür əzab verməyə hazırım, Xocalı, ay Xocalı. Gəlir məzar üstə ixtiyar çatan, qalır bu ağrılar yaddaşlarında, şəhid olanların fərziyyəsini onlar aparırlar göz yaşlarında. Məndən olsaydı dünya üzündə deyərdim olmasın sərhət avtomat, günlər gülümsəsin elin gözündə, fəqət biz deyəni söyləmir həyat. Dəhşəti xalqımızın kiçik yaşlı şagirdlərini əsgər paltarı geyib döyüşə biz də hazırıq deməyə məcbur etdi. Qaraca torpağa vətən söylədim, zəfər günləri, dövrü qədimdən bayraq ışığını bitən görmüşəm. Bayraq mənliyimdir, bayraq kimliyim, bayraq öz yurduma, öz hakimliyim. Harda əcdadımın ayaq izi var, bu zəfər bayrağım orada dikəlsin. Kəsdiyi yerlərdə dağlar, yamaçlar onun huzuruna salama gəlsin. Tarixdən qədimdir, zamandan qoca, mənim bayrağıma sancılan hilal. Aləmə nur saçdı tarix boyunca, məbətlər başına tac olan hilal. Daim ucalasan savaş günündə, əskər silahı ilə səni tən görüm. Yalnız zəfər çalmış şəhid önündə, səni alqış üçün əylən görüm. Azərbaycan qayalarda bitən bir çiçək, Azərbaycan çiçəklərin içində qaya, mənim könlüm bu torpağı vəsf eləyərək Azərbaycan dünyasından baxar dünyaya. Azərbaycan qayəsi nur, mayəsi nur ki, hər daşından alov dilli ox ola bilər. Azərbaycan deyəndə ayağa dur ki, ana yurdun ürəyinə toxuna bilər. Vətənimin erimin, igid qalasıyam mən, bu yurdun alınmayan, ucaq qalasıyam mən. Bayrağın altında biraz şişkəlik hər dilimiz, ax gecəş, ana yurdum, ana yurdum, sana yurdum. Ana çox gözəl nəli, qorumaq qədərsidir. Babəşin çocuğunun həzinin nəbəsidir. Qeyzətini gecəndə yağı qoşmaz ah çəkər. O dağınıza sığınır, düşmənizə dağ çəkər. Tariximə qara xətlə hicri miladi, qılıncların qan ağzı ilə yazılmadı mı? Babaların boş sözlərdə bənzər muradı, qızıl bayraq dalğasından yazılmadı mı? Min illərlə zülmətlərə yollar açıldı, dalğalandı sabirlərin ümman dünyası. Azərbaycan qatarı da yollara çıxdı, dağlanda qoca şərqin duman dünyası. Azərbaycan əsəri canını əsirgəməz, vətən üçün can dilə qanını əsirgəməz. Qəhrəmanlıq göstərir, üzməli mat qoyar o. Dövlətə xoy baxanın gözlərini oyar o. Ayağa dur, ayağa dur Azərbaycan, səninləyəm. Bunu bizə zaman deyir, məzarından baş qaldıran babam deyir. Nər oğlu, nər səninləyəm, silah tutan, kürs tutan, yavaqdan nişanlar. Səninləyəm, ayağa dur, ayağa dur Azərbaycan, səninləyəm. And olsun xalqımın qeyrətinə, ana laylasına, ana südünə. Körpənin açdığı dilə and olsun, düşmənə qəzəbim, nifrətim sonsuz. Düşmən ölməyincə qəlbim sevinməz. And olsun, and olsun torpağa daşa, gözlərdən süzülən yaşa. And olsun igidlərə, nakam gedən şəhidlərə, məhv etməmiş düşmənləri, Koroğlular dönməz geri. İndi isə söz Ağsaqqallar Şurasının rəhbəri Elman müəllimdir.
Hörmətli müəllimlər, hörmətli toplantı iştirakçıları, doğrudan bana təsir elədi. Çünki bizə apardılar Kubada. Kubanı xilas elədi. Bayraq sancdı. Heç bir sağ ol deyən adımızı şey qoydu Amerikayancılar. Çünki niyə Kimaldan Rusiya təhlükəliydi. Yazınızda qalsın ki, hemen bak bu Xocalı partiyası, Belarusiyanın xatın partiyasıdır. İkinci Dünya Müharibəsindəki onların başına, Böyük Vətən Müharibəsində o cür qırğın getdi, şəxsən yenə də mən gözə bilirəm. Ermənilər tarix boyu, yadınızda qalsın, hələ Pyotr Pervinin o vaxtı vəsiyyətnaməsi var. 1717-ci ildən, çünki erməni, Rusiya-İran müharibəsində, Rusya-Türk müharibəsində, Rusların qalibiyyətindən ki, ermənilər səpələnmişdi, təmiz. Qırbayedovun özünün də şəxsən vəsiyyətnaməsi var. Özünüz bilirsiniz ki, şeylə, onlar məsələdə də tarix boyu hələ inqilab olmamışsa, dekabristlər üsyanının başçısına Putinlə bərabər. Söhbət onda deyil, tarixi bilin balalar. Sonuncu faciə Qarabağ faciəsidir, yəni Xocalı faciəsidir. Çünki niyə? Rusda Pyotr Pervi vəsiyyətində yazır ki, Zəngəzur mahalını, Dərə Əliyazı, o vaxt Türkiyə torpağı olmuşdur. Əslən Türk torpağı idi ora. Ondan Göykə mahalı bir-bir hamısını yazıb qoymuşdur. Ağbaba mahalına tüm erməniləri qaçqın düşən, Qaraçı erməniləri yer rəklinin ora. Çünki ermənilər terrorizmin birinci növrəsidir. Onlar tarix boyu terrorun hazırlanmasında mahir olublar. Onca mən bizə bu məktəb haqqında məsləhət bildirmək istəyirəm. Həmişə bir çox diyaloqlarda təhsilyanı müəyyən bir müzakirələrdə söhbətlər olur ki, kişi müəllimləri məktəblərdən uzaqlaşır. O kişi müəllimlərin məktəblərdən uzaqlaşması vətənpərvərlik yolunda biz evlatlarımızı yetişdirə bilməməyimizə təsir edir. Yəni yetişdirə bilmirik. Ancaq bu gün onlar Müsalov adına İksali Tam Orta Məktəbdə öz gördüyü, kollektivin gördüyü işlərlə məlum olur ki, baxmayaraq ki, əksəriyyətli qadın müəllimlərdir, tam vətənpərvər ruhda evlatlar böyüyür və onları tərbiyə edirlər. Yüksək səviyyədə mən deyərdim. Buna görə kollektivə sağ ol deyirəm. Və bu belə olmasaydı, məktəbin şəhidi də olmazdı. Allah ana ruhu sağ ol da rəhmət eləsin deyirəm. Ümumiyyətcə, həyat belədir. Günlər həftələrə, həftələr aylara, aylar illərə keçir, illər isə tarixi zamana qovuşur. Və həyatda ilə bu hadisələr var ki, unudulur. Bir çox hadisələr də var ki, unudulmur. Hansı ki, Xocalı soyqırımı, Xocalı qətlamı heç vaxt bizim mənimlə şahitlərimizin, heç bir Azərbaycan evladının yaddaşından silinə bilməz. Daim o möhkəmlənir. Xocalı faciəsi yalnız Azərbaycanlığa qarşı törədilmiş bir faciədir, ümumi bəşəriyyətdə insanlığa qarşı törədilmiş bir faciədir, bir qəflamdır. Düzdür, ermənilər bu gün onları Xocalı döyüşü, Xocalı hadisələri kimi qələbə verir, ancaq artıq bunların bir çox yerində Xocalı soyqırımı, Xocalı qəflamı kimi qeyd olunur. Xocalı faciəsi bundan çox-çox sonra da Azərbaycan xalqının və dünyanın bütün namuslu adamlarının yaddaşına heç bir vaxt silinməyəcəkdir. Biz Azərbaycan xalqı ermənilər və ruslar tərəfindən öldürülmüş, işgəncələr verilmiş, şikəst edilmiş həmvətənlərimizin xatirəsi önündə baş əyirik. Erməni faşistlərini lənətləyirik. Xocalı dəhşətlərini heç vaxt unutmayacaq. Bununla da Xocalı faciəsinə həsr olunmuş tədbir sonu imkandır. Thank you.